Əziz izləyicilərimiz, bizə ünvanlanan əsas suallardan biri də aybaşı pozunluğudur. Nə zaman bu problem şəklini almış olur? Əsas da gənc qızı olan analar nə zaman narahat olmalıdırlar? Normal aybaşı sikli 28 gün plus minus 7, yəni gördüyünüz kimi 21 gündən 35 günə kimi bu aralıq normal bir rəqəm sayılır. Əgər bu müddət qısalarsa və yaxud da 35 gündən çox olarsa, artıq bu problem şəklini almış olur. Sonra nəyə diqqət verməlisiniz? Əgər analar görür ki, qızlarına gecikmə varsa bu 2 ay, 3 ay, bəzən 6 aya qədər davam edə bilir və xarici görünüşündə artıq dəyişikliklər varsa, artıq çəki, pilənmə, tüklənmənin artması bu hormonal pozulğulara işarət edir. Mütləq həkimə müraciət etmək lazımdır. Bəs bu nədən əmələ gəlir, niyə olur? Yəni bu sualın cavabı çox genişdir. Yəni bunun üçün mütləq bəzi müayinələrə ehtiyacımız var. Yəni müayinələr də əsas hormonal müayinələri nəzərdə tuturuq. Yəni qalxana bənzər bəzi kişi hormonlarının miqdarı, beynin hipofizində sintez olunan hormonların miqdarını dəyərləndirməklə biz bu sualın cavabını vermiş oluruq. Yəni nə qədər tez üstünə düşülərsə bu problemin, aradan qaldırmaq da o qədər asan olur. Yəni zaman bu cür problemlərdə göründüyünüz kimi tamamilə əksinə işləmiş olur. Subay vaxtı sadaladığımız bu şikayətlər daha çox kosmetik, xarici görünüş cəhətdən problem yaratsa da, ailə qurduqdan sonra ortaya sonsuzluq, hamiləliyin başa çatmaması, inkişafdan qalmalara səbəb olur. Yəni bunun üçün vaxtında həkimə müraciət etmək və müalicə olunmağı tövsiyə edirik.